dostumuz əsrəkdar O sənətkar mənə məclisdə verim qiymətlə O sənətkar mənə məclisdə verim qiymətlə Ola bilsin ki, nəşad dağlı yoxdur sənətlə Yasamaldan mənə verdi, filial yaxşı bilir Yasamaldan mənə verdi, filial yaxşı bilir O sənin əsli kəramətli görərsən gül ola Kəmanı məhsə gedərsiniz, böyülər şahil ola Yaşan inşallah yaxınlarda bizi ilə bir ola Yaşan inşallah yaxınlarda bizi ilə bir ola Səhreden sınıf olur əsrətdə misal yaxşı bilir Səhreden sınıf olur əsrətdə misal yaxşı bilir